Mən Rahmat Dəhranbek, musiqa bəstələş və sound design kursu ustazıma. Bu sahaya girib gələcəm məndim qızıqlı bu an. Coralarım bilən kompüterdə bir musiqələrin ölçüsünü bir qızıqıb, öyrə bir hobbidən başlanğanla. Bir iki adamlara şu koşuk yazıb bəri, bir iki koşukçılara koşuk yazıb bəri. Qarasam, oxşa hayatır, kolumdan gəlcək. Yani üstümdə işləb başlağanma ucu ciddi qarab. Şu okutuculara, damlalara pul tölər tərlanqanma. Yenicəlik Taşkentdə, məsələn, şu konservatoriyada professorlardan dərs alqanma. Kiyin studiya sahası boyunca bir studiya barıb, şagirdlikdə yürüb, örgənib, şöyrə kiyin özüməm işçi olub, işləb. Kiyin alaqada Grand Record studiyasına əsas salqanma. Bu kəsbini indi başlayan vaxtımız bizə qıyınçılıq internet olmasaydı. O vaxtı Squarespace olardı, məsələn, bir 2006-cı ilmi, 2005-ci ilmi. İnternet deməcdən ümid etməsək, həm olaraq bir MTN-si kaçata qoysaq, azan açalara da geçdə qoysaq. Video görüş araq da dursun, video uroqlar, məsələn, yəngiliklərinə, məsələn, örgənin üçün. Şu tərəflə mən qıyınçılıqla boğan, ki, texnikələrimiz boğmağan, sifətli. Peki, şundan hərəkət qılıb, öz maqsadımıza erişib yatırmız. 2015-ci ildən başlayıb, şu Grand Record studiyasına əsas salğanma, azar günəcə şu studiyada özüm işləb gələmən. Şu günəcə Xorazm şov biznesində köpçülük yıldızla bilən, sənətkarla bilən bir gəlikdə, xəmkarlıqda iş alıb. Taza qoşuqla, taza müzikələ, köplə layxalar üstündə işləb yatırmız. Yenə bir stereotip, köpçülük atanələ, köpünçə bu kəsbə girgəndən ki, neçə pul tapasan, məsələn, qoşuqçılaq gələmi, gəmimi yanına deyən savollanı verədilər. Hazır gündə bu nərsəni yaxşı boğan, çünki YouTube kanalla bazar bir gündə, ya ki Instagram olsun, Luboy platformaları, blogerlər olsun, başqalar olsun, həməsinə After C muzika gərək ucu. Birən muzika, ya ki koşkunu alıb qoy olmuydu. Bu deyən ucu bizərə iş, məsələn. Blogger köp, hazır nə köp, Viner köp, ya başqa köp, məsələn. YouTube-da ucu qoyub bilmiydi birən muzikasını, çünki After C prava ucu idi. Şüçün o an bizərə iş, məsələn, reklamlı roliklə bağlı, məsələn, animasyon roliklə bağlı, məsələn, hər bir sənə teyində fon, müzikə, dimbomanda effektları gərək. Bu effektlərini qoyub çıxışan bəri-bir bizəni kəsibə girərdi, məsələn, kinala bağlı, məsələn, klipla bağlı, məsələn, mən özümə hazır gündə dublyaj qılaman studiyada kliplara qısqa-qısqa yerlərinə, dublyaj boladığım yerlərinə əvvəl kameranı özündə alıb getirilin gə, avazını özəm. Hazır yox, əddini əlaqıda ucu sifətə etibar bərtdib tıxan. Bizənin kursumuzda bitirgən okucularımız fakat gene şu hafızla bilen koşuk işler şeymez ya ki özü üçün emez. Bloggerlerden zakaz alışları mümkün bugünkü günde. Vinerlerden mesela ya ki kliplere dublaj kılınadı hazır günde. Aldırları kılınma hazır yine tələb oturttu. Halkın seviyesi aslan götürülüp yatır sifet boyunca. Demek bu bizlere ucu tələb güçlülükü və hazır günəcə saxa, aktual saxa xısaplanadı. Avaz operatoru, avaz rejissoru deyəndə köpçülük adamla bilmiydi. Çünki bizəni kəsb, səxnə artında qalb getədi on kəsb. Adlı bir teatrda qoyuladı on piyesadan tartıb, kətdə konsertlərəcə bəri-bir həmməsinə avaz operatoru, ya ki avaz rejissorları gərək. Kursumuzda bitirib çıxan okuçularımız, əgər özlərinin üstündə yaxşı işlə bir yetik mütəxəssis boladın bozala, onlara həmişə, həmməzayda tələb bax. Şagird tayarlaş 2012-ci ildən başlağanma. Bir bala gəlib yanıma. Hələ vaxt özüm şagird edim. Ustazım yanda həm işlər edim, həm şagird edim. Şunu az-maz göstərin, bir örgətin deyib, qızıqıb gəyənəkə, yox deyib bilməyəm mən. Şu bala səbəbçib oldu. Mən bir, nə deyir, şagird tayarlaşam, qızıqıb getgən mən bərib, özümdən qızıqış boğam. Çünki mən özümü bu kəsbini örgənəşim qıyım boğam. Yana barğanmam başında, yana barğanmam. Gərək məlumatını tapılmayan mən, ya ki gərək adamını tapılmayan mən mütəxəssisdir. Şüçün hazırqı gündən, məsələn, şu balla gəlsə, ya ki yaşla gəlsə, yardan bərəsim gələrdi qollan gənəcə. Şu birinci şagirdim hazır gündə Taşkentdə yaxşı nəticələrə erişmirdi. Kursumuz davamında, 3 aylı kursumuz boladım olsa, həm nəzəri, həm əməli dərslərimiz boladı. Birinci ayımız avaz operatorluqı, ikinci ayımızda musika bəstələş, ya ki, aranjirovka dəsəkən boladı. Üçüncü ayımız avaz rejissorluqı, yəni sviziyyəni əqiliş. Bu nərsələ motivət şişərək, avaz rejissorluqı dəsək səl çünmi dilə, sviziyyəni ədəsə, xalq dilində, yəni köç ədilində aytadım olsaq, çünədə köpçülük. Hər ayını, məsələn, 15 günündə, məsələn, nəzəriyib olsa, 15 günündə əməli dərsə boladı əlbəttə. Yəni, bu şu kursunu bitirgən okuçu kuru nəzəri bilim alıb getmidi, ya ki, olmasa kuru əməli bilimini alıb durub nəzəriyəni bilmin getmidi məsələn. İki tərəfdən həm dəng rivajlanış boladı. Okuçular üçün, örgən okuçular üçün şərait cüdayan zor. Hər bir okuçu üçün əlaqıda midi klaviatura, avaz kartası, yəni zukovaya karta, naushniklə profesionalni,
kompüterle. Diğer bir kompüterin içinde sequencerlarımız, programma desturlarımız yani pluginlarımız, virtual instrumentlar hem 500 GB'dan artık audio biblioteke, yani sample lab olsun, başka loop lab olsun, sifatlı biblioteke bilen təminlenge. Bu okulçulara şunun özünde oturup ham, mesela ders vaxtında alğan bilimlerini ki əməllə kollab görüb, özləri xalağan yönalışda musikanı yaratıb, buna mesela saykal veriş üçün həmmə imkaniyyətlə bağlı. Bizə vaxtı bu ne imkaniyyətlə bağlı? Az özüm həmmə o qısım gəp getirdi doğrusu.